İkinci günü, 15-i, 30-u yaddan çıxartmayından deyirəm sizə, gecəsi. Qüsul almaq tövsiyə olunub. Qüsul alabil, düz qüsul alın. Dün bugünün qüsulunu alıram qürbətən Allah, şam namazından sonra. 1-i, 15-i, 30-udursa 30, 29-da 29-u. Allah deyir, o üç qüsulun üçün də kamil alsın, bütün günahları bağışlayacaq. O da bir dənə qüsuldur da. Rəhmət aydı, ne istəyirsiniz? Bəhanə ilə Allah bizi neyini çəkir özü rəhmətinə tərəf. Çəkir özünü rəhmətinə tərəf. Hər gecəsi bir dənə mələk ayrılıb, hər gecəsi bir mələk var. Ayrılıb, nida eləyir göydən. Deyir, xoş olsun Allahı münacat eləyənlərin halına. Xoş olsun Allaha itaət eləyənlərə. Ondan sonra deyir, həmən mələk gecələr deyir. Allah belə buyurur, məni sevəni mən də sevirəm. Məni eşidəni mən də eşidirəm.